Bakıda ata qızını zəhərli iynə ilə öldürüb. Martın 22-sində saat 23 radələrində Xəzər rayonu Buzovna qəsəbəsi ərazisində 1985-ci il təvəllüdlü Salamova Gülər Hacıağa qızına məxsus meydin yaşadığı evdə aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Xəzər rayon prokurorluğundan məlumat verilib. Cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılan ilkin araşdırmalarla zərər çəkmiş şəxsin atası 1960-cı il təvəllüdlü Salamov Hacıağa Əzizağı oğlunun qısqanclıq zəminində Gülər Salamovanın əzələsinə qanunla müəyyən edilən miqdardan artıq narkotik vasitə, heroin vuraraq zəhərləyib qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, müvafiq ekspertizalar təyin edilib. Hacıağa Salamov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir.